Afet ağam yeni avtomobildi yoxsa? Bu yeni deyil, köhnə demirəm. Birinci dəfə bunu 3-4 ildir sürürəm. Dəyişməyə vaxt yoxdur. Biraz toylar lazım. Afet özünüzdən müğayət öpdüm. Sağ ol canım mənim. Sağ ol, sağ ol. Qiymətini deyə bilərsiniz? O vaxt alanda əyləşin. O vaxt alanda nə bilim 75 min dollar almışdım. İndi 4-5 ildə sürürəm də. Yəni sizdə qiymətini daha da artırıb da. Yəni Afet Fərman qızıl maşını deyə qiymət. Yox, bu maşında satılanlardan deyil. Bunu bilənlər bilir. Zavoddan mənim üçün yığılıb gəlib. Yəni Azərbaycanda bir dənə deyil mi maşından? Demək olar ki, funksiyalarına görə, motorun gücünə görə, amma yoxsa bu maşından var, niyə? Mən alanda yox idi heç kimdə, bir-iki nəfərdə var idi, 2012-13-cü illərdə. İndi bir 4-5 ildir sürürəm, yaxında o bir maşından görüşərik. Bakıram, sağ olun. Sağ Sən bugün məni yatdığım yerdə çəkdin. Baxın, ekskluziv, Ali Pormehir. Bugündən mənim toylarımda Ali Pormehir sevənlər. Mənə çox yazırdınız, Ali bəyi necə tapaq. Mənə də müraciət edə bilərsiniz, öz köməkçisinə də və bizi toylarda görəcəksiniz, inşallah. Ali bəyin burada oxuduğu mahnıda super, super, səhifədə paylaşacağım mən də. Sağ olun, biz barışdıq yəni, yalçın. Bax, sözcükdəm, biz barışdıq. Əli bəy gentlemandir, o deyir, mən xanım məhkəməyə vermərəm heç o. Mənim bir xanımla deyir. Afet xanım, bax, bu maşını satıb nə maşını almaq istəyirsiniz? Bunun təzəsini, yəni 4 ildir sürürəm, bu 2013-dür, 2018-ni alacağım. 5 illik maşınıdır. Mən həmişə bu mahnını mahnı nədir? Bu maşını sevmişəm deyə. Bu maşına pul verib almışsınız, yoxsa hədiyyə ediblər? Yox, məndə hardadır o bəxt ki, mənə kimsə maşın. Yəni hədiyyə eləsələr qəbul eləmərsiniz? Niyə eləmirəm? Niyə? Hədiyyəni sevirəm, hədiyyə eləməyi də sevirəm, hədiyyə almağı da. Getdik. Sağ olun.